Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qonşusunu qətlə yetirməkdə ittiham olunan meyxanaçı Rəşad Dağlının cinayət işi üzrə məhkəmə iclasının vaxtı məlum olub. Big Az APA'ya istinadən xəbər verir ki, iş üzrə hazırlıq iclası aprelin 17-sinə təyin edilib. İş Bakı Ağır Cinayətlər Məhkəməsində Hakim Leyla Əskərova Məmmədovanın sədirliyi ilə araşdırılacaq. Qeyd edək ki, Rəşad Dağlı qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi maşında bıçaqla qətlə yetirməkdə təqsirləndirilir. Hadisə ötən ilin noyabr ayında Qaradağ rayonunun Lökbatan qəsəbəsində qeydə alınıb. Rəşad Dağlı barəsində Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə yekun ittiham irəli sürülüb. Meyxanaçı verilmiş ittihamla təqsirli bilinərsə 9 ildən 14 ilə kimi azadlıqdan məhrum edilə bilər.